Hörmətli izləyicilərimiz, axtarışı dayandıra bilərsiniz, ev axtarışını sonlandırın. Sizlərə elə bir gözəl ərazidə elə bir evi təqdim edirəm ki, bu qiymətə bu evi tapmaq çox çətindir, dəyərli izləyicilərimiz. Baxın, belə bir gözəl xarici fasad görünüşü var. Ünvan olaraq mükəmməl bir yer, qapıyacan yolu asfalt, birbaşa yola baxan bir evdir. Qazı, suyu, işığı, kanalizasiyası var. Sənəd kupçadır. Həyət tam daşla üzlənib. Evin digər yanına keçmək mümkündür. Tikiliş zamanı keyfiyyətli təmir və tikiliş materiallarından istifadə olunub. Çox super bir təklifdir. Qiyməti də baxın elə indi irəliləyən dəqiqədə qeyd edəcəm. Diqqətlə baxın. Əgər yəni yola yaxın münasib bir qiymətə 4 otaq ev axtarırsınızsa, ilk baxacağınız ev baxın bu evdir. Bütün kommunal xətlər daimidir, evin hər iki yanı yoldur. Ünvan, baxın küçəni də sizlərə göstərəcəm. Ünvana baxın, görün hansı ərazidə sizlərə necə bir evi təqdim edirəm. Masazır, Masazır dairəsinə yaxın, əsas prospekt yolunun tam yaxınlığında. Baxın bu gördüyünüz binalar, bu bina əsas prospekt yolunun üzərində yerləşən binadır. Evin yan hissəsi isə baxın budur. Bu yol düzələcək. Yan hissəsində 2 maşınlıq qaraj hissəsi, hər mərtəbə monolit beton, kəmər, fundament, yüksək səviyyədə inşa olunub. Qiymət dəyərli izləyicilərimiz 120 min manata. Yəni 120 min manata Masazırda düzdür, evlər var. Sadəcə olaraq bu ərazidə yoxdur. Yəni Masazırın girişinə yaxın olsun. Yəni gələn müştərilərin hamısı baxın bu sözü deyir. Masazırın girişinə yaxın olsun, asfalt olsun, məktəbə yaxın olsun, məktəbə, marketə yaxın olsun, kupçalı olsun, ucuz olsun. Baxın həmin ev budur. Və dəyərli izləyicilərimiz, keçək evimizin daxili təmirini də sizlərə təqdim edim. Təmir həqiqətən də öz sözünü deyir. Çox mükəmməl bir təmiri var, maraqlı təmiri var. Yəni, başlanğıcından sonuna kimi videonun əvvəlində qeyd etdiyim kimi burada yaxşı iş görülüb. Həqiqətən də super iş görülüb. İstipolla təchiz olunmuş. Birinci mərtəbə gözəl, geniş bir qonaq otağı, mükəmməl səviyyədə inşa olunmuş mükəmməl bir ev. 125 min manatdır dəyərli izləyicilərimiz qiymət. 125 min manat. 125 min manata belə ev çox çətindir. Qiymət bayaq 120 min qeyd etmişdim. Üzürlü sayın, qiymət 125 min manatdır. Arxadakı evlər isə 117 və 120 min manatdır. Belə bir mətbəx, geniş mətbəx, pəncərəsi öz həyətinə baxır. Yolunu da sizlərə göstərdim. Yerləşmə yerini də dedim. Əla təklifdir. Yəni gəlin, bu evə baxmısınızsa, videoda görmüsüz internetdə, gəlin dəyərli izləyicilərimiz, gəlin bu evə sahib olun. Həqiqətən də sözümə inanın. Yəni yerləşmə yeri çox superdir. Satışda çox qalmayacaq. Ev yeni satışa çıxıb. Yəni hardasa 1-2 gündür ki, bu ev satışa çıxıb və tez satılacaq. Çünki yerləşmə yeri elə bir ərazidir ki, Masazırın girişində özünüz də bilirsiniz ki, yəni belə ev tapmaq çətindir. İçərilərdə var evlərimiz. İçərilərdə var, sadəcə girişə yaxın olsun, tikilişi, təmiri yaxşı olsun, kollektor sistemi, dama çıxış. Çox əla təklifdir. Və kim ki birinci ev aldı olacaq, çünki yola baxan evdə arxadakı evlər isə arxadadır. Hər mərtəbədə sanuzel var. Bütün otaqların pəncərəsinin qarşısı açıq, təmiri çox səliqəli, çox gözəl. Həqiqətən də mən bəyəndim bu evi. Açığın belə desək, mən bəyəndim. Siz də gəlib baxsaz 100% ki bəyənəcəksiniz. Yəni Masazırı gəzib ev axtaranlar bu evi bəyənəcək. Və evimizin həyəti. Küçə qapıyacan asfalt yol, Masazır dairəsinə yaxın ərazi, mükəmməl təklif, mükəmməl ev, qiymət 125 min manat. Zəng edib maraqlana bilərsiniz.